Kursk vilayətinin qubernatoru vəzifəsini müvəqqəti icra edən Aleksey Smirnov Ukrayna ilə həmsərhəd Qluşkinovski rayonunun sakinlərini təxliyə edildiyini bildirib. Ukrayna prezident Volodimir Zelenski Kursk əməliyyatının gedişatını şərh edərkən yeni irəliləyişlərin olduğunu və silahlı qüvvələrinin məqsədə çatdığını qeyd edib. Onun sözlərinə görə Donetsk istiqamətində əlavə silahlıların göndərilməsi razılaşdırılıb. Zelenski onu da əlavə edib ki, Ukrayna ordusunun uzaq mənzilli silahlarla təmini məsələsində tərəfdaşlarla danışıqlar davam etdirilir.